başladık. Uşaqlar nə qərara gəldik ki, sizin üçün biz faydalı səhər yeməyi hazırlayaq. Yağ çörəyi çox xeyirli daxı səhərlər. Hüseyin, deyəsən, mən nə oxumaq istəyirsən? Adama sağlayam, nə olma. Salatımız hazırdır. Nə olursa olsun, səhər yeməyinizi diqqət yetirin. Eyni vaxtda Xəzər televiziyasında görüşərik. Başladık. Uşaqlar salamlaşaq. Salam. Salam. Natella, Hüseyn və Nur. Bugün sizin üçün biz nə hazırlayacaq? Səhər yeməyi. Bəli, səhər yeməyini hazırlayacaq. Uşaqlar, bilirsiniz oktyabrın 5-i nə günüdür? Müəllimlər günü. Bəli, müəllimlər günüdür. Bəli, və artıq dərslər başlanıb. Və dərslərə yaxşı oxumaq üçün, müəllimlərə diqqətlə qulaq asmaq üçün, yaddaşı bərkitmək üçün nə etmək lazımdır? Düzgün qidalanmaq lazımdır. Müəllimlərə diqqətlə qulaq asmaq üçün, dərsləri yaxşı oxumaq üçün və yaddaşı bərkitmək üçün biz nə etməliyik? Yaxşı qidalanmalıyıq. Bəli, yaxşı və sağlam qidalanmalıyıq. Ələxüsus da səhərlər. Ona görə bir gün uşaqlarla qərara gəldik ki, sizin üçün biz faydalı səhər yeməyi hazırlayaq və kömək edin uşaqlar, deyin mənə. Bir gün nələrdən istifadə edəcəyik? Yumurta. Yumurta. Ağ pendir. Qaymaq. Yağ. Yumurta. Xiyar pomidor. Xiyar pomidordan salat düzəldəcəyik. Çörək. Duz istiyot. Və best cup. Çayımız. Və best cup kit siyahlarından istifadə edəcəyik. Gördüyünüz kimi köməkçilərim çoxdur və mən əminəm ki, biz tez və gözəl faydalı bir səhər yeməyi hazırlayacaq. Əvvəlcədən qaynadılmış yumurtalar buradadır. Natella-dan xahiş edəcəm. Natella bunları soysun. Və ürəklə vur. Bir dənə də. İndi təmizdə. Qoyuruq bura. Mən də soyunmaz. Pomidor xiyarı mən doğrayıram, bıçağı uşağın əlinə vermirik. Danışın uşaqlar, necədir məktəb? Dərsləriniz necə gedir? Yaxşı gedir. Yaxşı, çox yaxşı. 5-dər, 4-dər, 3-dər hansı qiymətlərdən alırsınız? Mən 5-dən alıram. Və sən birinci sinifə gedən. Hüseyin bizdə birinci sinifə gedib. Onun təəssüratları mənim üçün çox maraqlıdır. Necədir sinifə getməyə, dərsə getməyə? Yaxşı. Maraqlıdır? İlk növbədə deməli mənim adı nədir? Mənim adı Yəhliyə müəllimə. Yəhliyə müəllimə. Buradan salamımı göndər müəlliməyə. Dinə salam müəllimə. Salam müəllimə. Və söz verir ki, 4-cü sinifə kimi ancaq 5-dər alacaq. Düzdür? Neçə müəllim dərsdir sizə? Hər gün çoxu 3 dərslərə baş. Mənim məktəbimdə sinifimdə hər gün çoxu dərslər, çoxu dərslərdir. Hər gün. Çoxu hansı dərslərdir? Mətbəyin ya, nətəhas dərslərdir. Bizə hər dərsə bir dənə müəllimə gəlir başqa. Hansı dərslərə? Bizim müəlliməmiz həmişə eynidir. Sən bunları götür buradan düzəl. Öyrəsinə. Sən gəl, kömək elə mənə buradan. Hə. Bu salat qabını... Mən ne eləyəm? Sən indi eləyəcəksin, narahat olma. Sənə də bir iş tapılacaq. Hansı fənlərdən müəllimlər gəlir, hə? Rəsimdən, ingilis dilindən. Sonra... Başqa bizdə yoxdur. Başqa, adları nədir? Adlarını bilmirəm. Bilim ingilis dilindən müəllimin adı Almaz müəllimədir. Almaz müəllimə. Almaz müəllimənin bir də buradan biz salamlayırıq. Hə? Salam göndərəm. Natella, sən? Mənə soruşmuşsunuz. Sən ürək nə eləmək istəyir? Sən versən hamısı olacaq, mən nə bilirəm? Sənə deyəm, indi sənə də iş tapılacaq. Gözlə bir saniyə. Gəl. Mən soyum. Bu qabına mənim. Sən? Mən soyum. Götür bu pendiri. Yəni, yuxarı bilirsin, dört pendiri. Davam eləyək, qızlar. Natella, sənin neçə müəllimə var sinifdə? Mənim çox müəllimə var, bunu sayıram. 1, 2... Bizdə 2 dənə qrup.
İki dənə qruppadır. Ona görə mən ikisini də müəllimə deyirəm. De. Adlarını deyə bilərsən? Yox. Mən inanıram ki, onlar indi səni izləyirlər. Və salam göndərsən onlara. Salam. Dün müəllimləri 5 oktyabr müəllimlər günü münasibəti ilə təbrik edirəm. Çox sağ olun ki, siz bizim balalarımıza savad verirsiniz və həyata hazırlayırsınız. 11 il ərzində övladlarımıza qayğı göstərirsiniz. Buna görə sizə böyük təşəkkür edirik. Çox sağ olun. Və biz davam edirik. Artıq Nur belə bir dizaynda salat hazırladı. Qəşəng görsənir. Və salatımız artıq hazırdır, Nur? Bəli. Hazırdır. Salatımız hazırdır. Mən keçirəm. Qayğanağı hazırlamağa. İstən sən keç bu tərəfə. Sən də qoram. Hüseyin, səhər yeməyindən çox nəyə xoşlayırsan? Səhər yeməyindən çox bal çörəyə xoşlayıram. Bal çörəyi? Çox faydalıdır və sağlamlıq üçün çox yaxşıdır. Bəs sən? Şor çörək. Natalı, bəs sən? Yağ çörək. Yağ çörək. Nə yaxşı ki, uşaqlar bax belə sağlam və faydalı yeməkləri seçirlər və sevirlər və həmişə də bax belə düzgün qidalanın. Yaxşı? Hələ xüsusda səhərlər. Yağımız artıq əridi. Bir. Mən də eləyim. Mən də eləyim birini. Nə təyim, o qədər uzaq qaldı ki. İndi biz bir neçə dəfə eləyərik də onda. Yavaş. Mən də eləyim. Elə. Neçə məyəsir? İndi mən də eləyəm istəyəm. Gəl sən də elə. Qabam, yayım. Gələ. Tulla. Hədədir. Əli bir də yox. Gəl, sən də gəl. Amma yavaş peçədəyəm, əlin yanmasın. Qursun da. Ay, sağ ol. Sındır, sındır. Aaa, aferin sənə. İndi tulla. Qapı oynayın. Bir işi oradadır. Qapı tulla. Yavaş, yavaş, yavaş. Hanı bu qırma. Bərk burada, bərk vur. Ay, sağ ol. Və biz bunu böldük. Bəsdir, bəsdir, bəsdir. Və davam edək söhbətlərimizə. Danışın, mağnə oxumaq istəyərsən. Şiir demək. Kitab böyük müəllimdir, sinəsində min aləm var. O səni bir insan kimi gəh güldürər, gəh ağladar. Dili yoxdur, o danışır, hər bir şeydən xəbər verir. Ata kimi sənə bəzən kitab doğru yol göstərir. Dünyanın hər sirrini bizə deyir bu kitablar, ömrümüzün yollarını nur çiləyir bu kitablar. Əfərin! Bir də müəllimlərimizi təbrik edirik. Şeiri tam zamanı, tam vaxtına düşdü. Əla, çox sağ ol. Qayğanaq artıq pişdi, hazırdır. Hüseyin! Ha? Mən içmişəm, sən çay içməyi çox sevirsən. Süzüm? Mahnı da oxuyursan çay haqqında. Oxu, bir də qulaq asaq. Mümək dərdin daimanı, çay, çay, çay. Amud istəhanda, çay, çay, çay. Üyəyimiz yananda, çay, çay, çay. Aferin sənə, aferin. Bu yerdə elə çaylarımızı da süzək. Hə? Hə. Qızılar sarını mənə verərsiniz. Sarını sənə veririk. Yəni, bizlər evdə belədir. Mənim iki oğlum, bir qızım var. Nələri isə alanda həmişə eyni çalışıram alın ki, bax, rəng belə seçimi olmasa. Yoxsa həmişə ikisi bir rəng birinə düşürsə, avtomatik eynisini digər uşaq istəyir. Bacın, qardaşın var? Əvvə. Bax, qardaşımın adı Füzuli Səyid və yaşa üç qardaşım var. Bir dənə də bacım var, adı Türkandır. Ay, maşallah, 5 uşaqsız. Hə, amma mənlə eyni yaşamırlar. Ayı evdə yaşayırlar. Hə, ən balacası sənsən, düzdür? Ən yoğmuşu ilə səhətdən mən balacam. Yəni, mən o ikisini də qardaşıyam. Onlar mənim qardaşımdır, mən o ikisini də qardaşıyam. Bildim. Allah saxlasın bütün balaları. Amma yaşayanla Türkan qardaşı duyuyam. Onlar mənim qardaşım, bacımdır. Mənim də qardaşımdır. Sənin də qardaşın var? Necə qardaşın var?
Mənim bir dənə qardaşım var, bir dənə bacım var. Onlar məndən böyükdür. Qardaşım adı Muraddır, bacım adı Tomadır. Tomadır. Bəs sənin? Mənim bir dənə bacım var, adı Gülcandır. Gülcan nə qeyri-adi addır? Qardaşım yoxdur. İndi siz mənə deyin, evdə bacı ilə qardaş arası sizdə nəsə sözünüz düşür, dalaşırsınız? Heç vaxt. Məndə hərdən birdən olur. Bacı ilə olur, hə? O da nəyə görə daha çox? Paltara görə? Telefona görə? Telefona görə daha çox kim hansı oyun oynayacaq? Muşu Füzuli ilə səydəsi qardaşlar. Dalaşırsan onlarla? Bazen dalaşıyorum, bazen dalaşmam. Ama ben onların kardeşim, ona göre dalaşabilirim. Hə, neye göre dalaşırsan da? Neye böyle bilmiyorsunuz? Yok, en çok Seyit'le dalaşıyorum. Neye göre? Neye göre? Çünkü Seyit'le ne vaxt bir oyun oynasak Seyit dalaşıyor. Və yeri gəlmişkən, onu da qeyd edeyim ki, siz de öz balanızı bu verilişdə, bu studiyada görmək istəyirsinizsə, 3w.3balam.az saytına daxil olub, uşağın məlumatlarını yükləyib, bizlə əlaqə saxlaya bilərsiniz və növbəti verilişlərdə öz uşağınızı efir vasitəsilə televizorda görə bilərsiniz. Və biz davam edirik. Bildik ki, telefon oyunlar davası təkcə bizim evimizdə deyil. Mən belə başa düşürəm, hamının ailəsində var, yəni telefon, oyunlar və bu bizim müasir. Belə deyik də. Bizdə yoxdur biri. Siz oynamırsınız. Biz, amma mənim bacımda var telefon və qardaşımda var telefon. Onların var telefon, məndə də planşet var. Ona görə də biz dalaşmırıq. Ay maşallah, tək elə olsun, tək hər uşağa bir telefon, bir planşet çəksin. Mənim bacımın telefonu, mənim qardaşlarımın, iki qardaşımın telefonu yoxdur, bacımın telefonu yoxdur. Ancaq böyük qardaşımın telefonu var. Böyüyərən onlarda da olur. Davam edək, yeməklərimizi çəkək. Benim bizim... Ben buradan da pey yemeği çekeceğim. Bak, böyle bir qayxana alındı, qeyri-adi. Ama çok, böyle deyək, zulalla dolğun bir qayxanaqdır. Taxta qaşığımız haradadır? Bu qatda qaşıq. Qabları mənə verə bilərsən? Has qabı? Hə, mən verəm, gözdə mənə verəm. Gözləyirəm, ver. Hüseyin imçələri bizə verənə kimi... Biz səhər yeməyimizi süfrəyə çəkəcəyik. Mən yancı qabı istəyirəm, mən yancı qabı istəyirəm. Ürən hansı qabı istəyir, götür. Mən yancıyı istəyirəm. Hansını istəyirsən? Bunu. Qırmızını? Gözdə indi düzəldək onu, verək sənə. Görəyəm ki, burada göy istəxanda var. İstəkən? Hə, göy istəxanda var. Mən bunu yiyəcəm, mən bunu istəyirəm. Hüseyin çox səbirsizdir. Yemək çox sevir ama. Yemək sevir, uşaq acıyır. Biz buradan... Ən tutamı yumurta sevir. Danışana kimi. Mənə dən salfet ver. Çox sağ ol. Süfrəmizi də təmizləyək. Götür qabıbı. Götür. Sən də götür. Çaylarımızı da süzək. Qaş, mən də çaysın. Qaşıq çıxadım. Çox sevirəm çayı. Çəngəlləri çıxar. Bəs mənə bəxtən deyək. Bu bir kiçin... Bu qaşıq götürək. Bir dənə göy çəngəl yox. Bunun göy də olmaq. Bunun göy də olmaqdır. Hanım, bundan göy də olmaqdır. Yəqin yoxdur da, neyini səsən qaşıqı indi? Bəs bunlarda niyə qaşıq var? Qaşıqı qoyur. Yox, biz ancaq çəngəlləri götürürük indi. Qaşıqı onda yenə... Yumurtanın qaşıqla yeməyəcək qəfən. Qaşıqı mən yenə qoyuram. Qoy. Görəyəm, burada göy istəxanda var. Salqətə verir mənə? Burada göy istəxanda var, yəhə. Hə, var. Qızlar, bunlar da sizin. Çox sağ ol. Çox sağ ol. Nuş olsun. Mənim xiyar istəyir. Götür. Bax. Tez bazar və faydalı səhər yeməyimiz. Götür. Və siz mənə yağ çörəyi hazırlayarsınız? Mütləq hazırlayacağım. Sənə Best Go Kids kərə yağından yaxmaca düzəldəcəm indi. Biz yeyək. O qızla biz yeyək yoxsa gözləyək. Sən istəyirsən yaxmaca. Yox, istəməyəm. Bunu bu qızlar niyə yeməyək? Yeyirlər. Gözləyək də yaxmacanı düzəldim onun üçün. Yağ çörəyi...
Çox xeyirli daxı səhərlər. Vitamin A, Y yağda var. Nuş olsun. Pendir kim istəyir? Gəl biraz da pendirdən qoyaq. Çox sağ ol. Götür. Ay, sağ ol. Və gördüyünüz kimi tez hazırlanan səhər yeməyimiz artıq hazırdır. Əsas vitaminli, bol olan səhər yeməyidir. Zülalla, kalsiyla, vitamin A, Y tərəvəzlərlə və istər-istəməz bu uşağı gün ərzində gümrah saxlayır, immunitetini zəifləməyə qoymur. Siz də hər zaman nə olursa olsun səhər yeməyinizi diqqət yetirin. Və mən uşaqlar istəyirəm sizə, bəlkə də artıq məktəbdə verilibdir sizə bu sual, amma məncə tamaşaçılara da maraqlıdır, mənim özümə də maraqlıdır. Böyüyəndə kim olmaq istəyərdiniz? Hansı peşənin sahibi olmaq istəyərdiniz? Mən həkim olmaq istəyərdim. Mən polisdən əsgər olmaq istəyərdim. Nə? Mən polisdən əsgər olmaq istəyərdim. Polisdən əsgər olmaq istəyərdim. Sən həkim, nə həkimi, hansı sahədə? Diş həkimi. Diş həkimi. Əla, mənim də qızım diş həkimi olmaq istəyir. Və sən? Həkim terapevt. Həkim terapevt. Nə gözəl. Görün bizim gələcəkdə nə gözəl peşə sahiblərimiz böyüyür. Bir bizim diş həkimimiz var, bir bizim terapevtimiz var, bir də bizim əskərimiz var. Nə dedin bayaq? Əskər polis. Nə inəcək əskər? Əskərlə polis. Hə də əskərlə polis nə inəcək? Azərbaycanı qoruyacaq. Azərbaycanı qoruyacaq. Allah bütün övladları qorusun. Allah hamıya can sağlığı versin. Və mən görürəm ki, gələcəyimizin həkimləri var. Gələcəyin polisi, əskəri var. Və Azərbaycanın gələcəyi çox parlaq olacaq. Buna əminəm. Deyəcəm ki, dostlarım da mən əskər oldum. Dostları da əskər olacaq. İnşallah. Polis də olacaq. Deməli, biz bugün səhər yeməyini hazırladıq. Bir də yadımıza salaq, nələrdən istifadə eləmişik. Həm tamaşaçılar yada salsınlar, həm biz də bir də nəzərdən keçirdik, həm? Bəli. Nədən istifadə eləmişik? Başda. Un, şəkər, tozu, Yox, səhər yeməyi. Səhər yeməyindən yağ, pendi, yumurta, yığa, pomidor, biber, duz və yağ, qaymaq. Biberi çıxmaq şərti ilə hamısının qalanları düz dedi. Qızda... Bir dənə çörək. Və çörək, sözsüz ki, çörək hər zaman... Yox, bir dənə çay, bir dənə çay. Çay mağımızını oxuyasan bir də. Oxuyum. Oxu. Bimin dədin daimanında çay var. Amud istəxanda çay var, yayımız yananda çay var. Aferin, aferin. Hüseyinlə sonra bir də mən sadalayım, bir gün nələrdən istifadə eləmişik səhər yeməyini. Deməli, qaynadılmış yumurta, qaymaq, pendir, tərəvəzlər və 5 kao kiz kərə yağlarına istifadə elədik. Faydalı, sağlam və vitaminlə bol olan yağlardandır. Uşaqların və özünüzün sağlamlığınızın qeydinə qalın. Mütləq səhər yeməyində ələksuz. Bizi YouTube-da da izləyə bilərsiniz və mənə çox maraqlıdır. Səhər yeməyi siz övladlarınız üçün nə hazırlayırsınız? Şərhlərdə yazın, mən mütləq oxuyacağım. Baxın, görün, bəlkə nələrsə yeniliklər var, mənə də çox maraqlıdır. Bugünlük bu qədər. Gələn həftə eyni vaxtda Xəzər televiziyasında görüşərik. Sağ olun! Uşaqlarımızın və özümüzün sağlamlığımızın qeydinə qalın. Və best call. Bunu tökəm bura. Ay can, tök. Tökə, gəl otur da, dur da orada da. Bunu qıraqa qoyun. Qoy. Çoxlar danışam. Təh. Çox sağ olun. Dəstəri yaxşı oxumaq üçün və yaddaşı bərkilə getdik. Yaxa da qayıtmayın, bəsdir bu qədər. Qayxanaqdan və həmən qayxanaqı... Yumurta! Söz, bir qeydirəm. Və siz mənə ən sevdiyim... Pişmək!
Siz de öz balalarınızı bu studiyada, bu verilişte bizimle bir yerde görmek istəyirsinizsə, üç... Darı daxil edin. Ben! Səhər yeməyi hazırlayırsınız uşaq. Bizi YouTube'da da izləyə bilərsiniz və mənə çox maraqlı olardı ki... yox. Qutarmadı hələ bu. Nə deyim? Qutardım.